Salam, mən Rəfət Əlizadə. Всем здравствуйте, меня зовут Cüneyt Qambarov. My name is Abuzar Abbasova. Hello, my name is Kenan Baxışlı. Hello, my name is Madina Aliyeva. Salam, mən Məryəm Əlizadə. Salam, mən Əliyev Fatih. Меня зовут Багаудинова Динара. My name is Mahmudova Fidan. 780 mən 680 verbal olmaqla 1460 topladım. 7 yıldım. Star College отправил и спонсировал меня, чтобы я принял участие на международной олимпиаде IMC в Таиланде, где я занял золотую медаль и 7-е место в мире. And got the score of 1510. And I got 1510 from the June SATs. And I scored 1500 and I scored an overall band 8 və IELTS-dan 8, SAT-dən isə 1520 nəticə topladım. TOEFL-dan 103 nəticə, SAT-dən isə 1450 nəticə göstərdim. Специального экзамена по SAT 1410. And I got 1550 on my May SAT exam. Dostlar, salamlar. Salamlar. Söhbətgahı dinləyirsiniz və izləyirsiniz və bugün biz Əli ilə bərabər təhsildən danışacağıq, amma bundan öncə isə biz həm Akarta təşəkkür edirik, həm də patronlarımıza təşəkkür edirik ki, çünki onlar olmasalar illərdir bizi tək qoymayıblar. 4-cü ildir ki, patronlar bizimlə bərabərdilər və bu həqiqətən də Azərbaycanda tək-tük bir məzmuna bir adamlar belə patronluq eləyirlər ki, siz məzmununuzu yaradın, pul məsələsini fikirləşməyin. Nə olardı ki, böyük şirkətlər də belə yanaşardılar məsələyə ki, siz bu işi görün də, sizin işiniz yaradıcılıqdır, yaradıcılığınızı görün, daha keyfiyyətli məzmunlar verin. Bugün isə biz keyfiyyət meyarı dedikdə Əli ilə bərabər və qonağımız Hüseyn bəylə bərabər təhsilin keyfiyyətindən danışacağıq. Xoş gəlmisiniz Hüseyn bəy. Xoş gördük. Amma sualı sizə verməmişdən öncə sualı Əliyə vermək istəyirəm, çünki o da təhsil sektorunda bir müddət menecerlik eləmiş və onu belə sıfırdan yaratmış və bir mərhələyə çatdırmış adamdır. Sənin üçün təhsildə keyfiyyət meyarı nədir? Hal-hazırda biz məktəb təhsili vermirik, məktəb üslubunda. Ya da universitet kimi akademik bir təhsil vermirik. Biz praktiki iş dünyasına sürətli formada adaptasiya olacaq təhsil mexanizmləri üstündə işləyirik. Yəni cənab nazir demişkən əmək bazarına işçi yetişdirirsiniz. Bir kitab oxuyuram, yaxşı şirkətdən əla şirkətə doğru. Orada çox yaxşı bir deyim var. Çox təəssüf ki, bizim Təhsil Nazirliyi tam olaraq o deyimi yerinə yetirə bilmir. Orada deyir ki, memarlığın üslubları dəyişə bilər, texnikası dəyişə bilər, beton dəyişir, hər şey dəyişir zamanla, amma baza fizika qanunları dəyişmir. Təhsilin də baza fizika qanunları var. Bu müəllimi günahlandırmaq, dərsliyi günahlandırmaq, müəllimlərin imtahanını, evdə qəbul etdikləri şagirdləri günahlandırmaqla olmur. Baza qanunlar var. Təhsilin böyüklər üçün təhsil bizim etdiyimiz, bunun da baza qanunları var, TOT sistemləri var, öyrənmə məzmunları var, handoutslar var, verəcəyimiz sistemlər var. Mən həkim kimi protokol və standart tərəfdarıyam. Demək olar ki, çox nadir hallarda biz LTC-ləbdə freestyle edirik. Bu freestyle olmur, əvvəlcədən protokolları var, əvvəlcədən kim öyrədəcək, nə öyrədəcək ki, sabah o xəstə pis vəziyyətə düşəndə həkimin özü vicdanının rahat olub protokol əsas gətirməsi kimi biz də protokol əsas gətirək. Diqqət etdiyimiz nələr var? Məsələn, müəllimin birbaşa sahə adamı olmaq. Məsələn, biz Java proqramlaşdırma təlimini Java üzrə Azərbaycanda öz sözünü demiş, bir bank kimi böyük bir tətbiqin komandasında çalışmış Raminlə veririk. Ya da PM dərslərini İlkin bəylə veririk. Paşa Bankda uzun müddət project management işləyib. Sahədədir. Bu sahə mən düşünürəm ki, çox önəmlidir sahədə olmaq. Yəni belə meyarlar var. Düşünürəm ki, sizin kollecdə bazarın şeylərindəndir, ağsaqqallarındandır. İşin əvvəlinə getsək Hüseyn bəy, indi bu keyfiyyət meyarlarına gələcəyik də. Siz niyə düşündünüz ki, kurs eləmək lazımdır? Özü də Grand Motors'da işləyirdiniz, avtomobil sektorunda. Tamamilə başqa sektordur, bəli. Çünki belə deyim də, universitet bitirmişəm, biznesin idarə olunması və təəssüf ki, əsgərdən gələndən sonra heç kim biznesini mənə etibar eləmədi ki, gəlib bu biznesi işlə. Baxmayaraq ki, təhsilini alırsan. Mən 4 il gözləyirdim ki, tez diplomu alım, bir nəfər biznesini versin mənə. Mən başlayayım bu biznesi idarə eləyim də. Elə olmadı və uzun müddət axtarışlardan sonra anladım ki,
heç olmayacaq da. Yəni gözləməməliyəm və yadıma bir şey düşdü. Dostlarım həmişə deyirdi ki, hansı ki atalarının maşınları var idi. Mənim atamın maşını olmayıbdı. O vaxtda yox idi, indi var. Dedi ki, bəs maşın sürmək istəyirəm. Amma atam deyir ki, yox, birinci təkərləri qaralt. Hər dəfə maşın sürmək istəyəndə tamamilə fərqli bir şeylə üzləşirlər və düşündüm ki, mən əgər belə deyim də gələcəkdə bir şirkət sahibi olmaq istəyirəmsə, elə mən də belə deyim də Lord dildə deyirəm, təkər qaraltmaqdan başlamalıyam və artıq müraciət eləmədim belə deyim də vəzifələrə və sadəcə qısa müddət aldığım IELTS balını önə çəkdim. Bəzi marketinq və biznes kurslarına getmişdim. Onları CV-mdə ən ön sıralara yazdım və satış təmsilçisi, hansı ki, belə deyim də qoltuğuna vurur diplomatını, içində müəyyən kağızlar falan, təkliflər hazırlayırıq və qapı-qapı düşüb, hətta rayon düşüb, ferma düşüb, ya MTK düşüb, hər hansısa bir texnikaları satmaqla. Bu 2 il davam elədi. 2 il ərzində mən satış təmsilçisindən brand menecerə qədər qalxa bildim və artıq satışını elədiyim İtalyan əsilli texnikaların artıq satışı ilə yox, satışı ilə mənim komandam məşğul olurdu. Mən daha çox ofis işləri, böyük görüşlər, ümumiyyətlə bu işin tənzimləməsi ilə məşğul olurdum. Hətta bir-iki dəfə xaricə də səfərlərimiz olmuşdu. Bəzi şirkətlərin rəhbərlərlə belə görüşmə şansı qazandı və bu mənə açıq deyim, bu 2 il ərzində belə bir transformasiya eləməyim işçidən harcı müəyyən bir vəzifənin adamına mənə açığı çox ləzzət elədi və düşündüm ki, yəni hamı davam eləyər də işini. Amma mən davam eləmədim. Mən çox sadə bir şəkildə işə gəldim və ərizəmi yazdım, işdən çıxıram. Müdir dəli olubdu, direktor ümumiyyətlə özündə deyil, məni qoymadılar 2 həftə işdən ayrılmağa. Mən sadəcə dedim, mən istəyirəm işdən çıxım. Bir dənə oturum baxım görüm, mən necə oldu da yəni bu proses. Çünki mən belə deyim də orta demək, ortadan biraz aşağı, amma yəni maaşa işləyən sadə bir ailədə böyümüşəm və ümid eləmirdim ki, nə vaxtsa mən maşın sürərəm, yəni nə vaxtsa mən imkanım olar, məsələn özümə ev ala bilərəm. Biz sizdə indi hamımız Bakıda yaşayırıq, çox çətindir mənzil sahibi olmaq falan. Amma mən demək olar ki, öz toy işlərimi də özüm gördüm, bütün digər maşındır, ev hamısını eləyə bildim bu 2 il ərzində və mən düşündüm görən səbəb nədir? İşdən ayrıldım, başladım kitablar oxumağa, cürbəcür çox fikirləşdim qısacası. Demək olar ki, 1-2 ay evdən çıxmadım və belə deyim də özümə format verib düşünürdüm ki, görən nə olacaqdı. Yəni həmin müddət ərzində siz işləmirdiniz və sadəcə yeni işdən ayrıldım və bəli, maksimum dərəcədə niyə belə olduğunu araşdırdım. Yəni sizin bayaq dediyiniz kimi Grand Motors idi mi buna səbəb, yoxsa Hüseyn Məhərrəmov idi? Və tapdım ki, ikisi də deyil. İkisi də deyil imiş. Buna səbəb nə idi? Mən təbii ki, hər bir iş tapa bilməyən Azərbaycanlı kimi küsdüm oxuduğum universitetdən və yaşadığım ölkədən özümə görə küsdüm təbii ki. Və dedim xaricə gedirəm. Mən onda da böyük bacılarımdan biri, mənim 3 böyük bacım var. Norveçdə yaşayır. İslam İnkişaf Bankının hesabına Oslo Universitetində kvant mexanikası, nəzəri fizika belə bir magistr təhsil alır. Atom elektrik stansiyasında işləyir. Qıstati o da çox az Azərbaycanlardan biridir. Belə baxsaz demərssə. Halden şəhərində işləyir və onunla təbii ki tez-tez danışırıq. O vaxtda Skype modu idi bizim vaxtımızda. Orada atom böyük qardaş da evdə dirənəyini. Atom karınca deyil. Nəsə pisləməliyəm axı. Yəni tapa bildiyim bir dənə o idi. Və o mənə dedi ki, IELTS-i al, gəl magistratura falan oxu da. Mən də təbii ki o yolla getdim, IELTS-imi aldım falan elədim və mən işləməzdən öncə də və IELTS-imi aldım, hər şey elədim. Universitetə qəbul prosesi, hər şey müsbət. Vizadan kəsildim ki, mən əsgərlikdə olmuşam. Çox belə deyim də, bakalavr bitirib müraciət eləsəydin götürərdik, amma sən bakalavr bitirəndən sonra əsgərlikdə olmusan. Ona görə məni belə deyim də, sadəcə refusal məktubunu aldım və oxudum. O niyə elə ki? Nə dəxli var ki? Valla mən universitetin refusal məktubunu sizə təqdim edə bilərəm. Sadəcə yazıldı ki, you have been in military service, because of that we don't accept you. Çox sadə bir şəkildə olmusan götürmürük. Ondan sonra da Norveçdə hadisələr baş vermişdi. Adaya bir nəfər girdi, dış-dış cəmaatı qırdı. Nəsə Allah rəhmət eləsin. Yəni biraz sanki bəlkə də qorxurdular ki, hərbi hazırlıq keçmişəm, bəlkə də mən elə ora oxumağa gəlmirəm, ixtişaş öyrətməyə gəlirəm. Bəlkə də bilmirik. Yəni bu məktubu aldım və xaricə gedə bilmədim, amma iş tapdım.
Çünki artıq mənim bayaq sizə dediyim CV-mdə IELTS və digər sertifikatlarım ön yeri tuturdular deyə mən çox asanlıqla, yəni demək olar ki, bir həftənin içində iş tapdım, hansı iş tapa bilmirdim. Və burada düşündüm ki, mənim xaricə getmək üçün aldığım IELTS balı mənim işə qəbul olmağıma yardımcı oldu. Nə qədər ölkəmizdə insan var ki, universitet təhsili alıblar, amma heç bir şirkət onu işə götürmür. Çünki bizim belə deyim də təcrübəmiz yoxdur. Açıq deyim, çox insan da işə götürülmür ki, getsin işləyə universitetdə hansısa bir şirkətdə təcrübə toplasın. Vallahi billah çox çətin prosesdir. Yəni biz götürmürük. Yəni biz bunu bəlkə də götürə bilərik, CV-si falan, amma istəmirik. Başımıza əlavə ağrıdır. Niyə kimsə öyrətməliyəm? Əgər mən ondan işləməyə gələcək planlaşdırmıram. Həm də bizdə təhsil sisteminin ingilis dilisi IELTS və ya SAT-yə uyğun deyil. Heç o vaxt heç SAT söhbətləri getmirdi. SAT məsələləri başladı 2015-16-dan. Mən elə bir ki, ayağım yüngül düşdü. Ona da gələrəm. Və başa düşdüm ki, mənim belə deyim də əldə elədiyim uğur hər bir insanın özünün belə deyim də müəyyən bacarıqları var. Amma o bacarıqları mənə göstərmək üçün şans mənim CV-mdə IELTS balı göstəriləndən sonra verildi. Və mən başa düşdüm ki, mənim uğurumun səbəbi mənim işlədiyim şirkət və ya mən özüm deyiləm. Biz hər birimiz var idik. Niyə mən indiyə qədər işə götürülmür? Çünki mən CV-mdə IELTS balı yox idi. Və mən şirkətə qəbul olunarkən də bizim belə deyim də şirkətin rəhbəri özü Amerikada təhsil almış, çox savadlı bir Azərbaycanlıdır, çox belə deyim də hələ də mən ona həsəd aparıram ki, o necə bu işləri qurur. Grand Motorsun rəhbərindən söhbət gedir. Mən ona sual verdim, iş görüşməsinin sonunda o da məni qəbul etmişdi ki, bəs Rüfət bəy, siz heç mənə soruşmadınız, hansı universiteti bitirmisən, hansı ixtisas bitirmisən? Deyə gördüm Azərbaycan Universitetini ona görə soruşmadım. Amma məndən IELTS balımı soruşmuşdu, necə yığdı, necə hazırlaşdı falan. İnanırsa əlim ağzımda qalmışdı, amma unudulmuşdu. Çünki həyəcanlı olur insan. Mən artıq 2 ildən sonra oturub kartları qoyanda, düzəndə və baxanda ki, mənim qəbul olma səbəbim IELTS-dir və mən düşündüm ki, yenidən başlayım. Çünki hələ cavanam. 24-25 yaşım var, yenicə ailə qurmuşam. Yəni işlədiyim işdən mənim çıxmağıma hamı şok olmuş ki, sən tutmusan da brand manager sabah gedəcək, satış müdirinə çevriləcək, sabah bəlkə də CEO ola bilərsən sən. Yəni bu formada davam eləsən. Amma yox, durduğu yerdə hər şey qaydasında nədənsə adam işi buraxdı. Çünki mən istəyirdim ki, yəni birazdan gözümüzü açıb yumacaq, 34-35 yaşımız olacaq, hansı ki indi o yaşlarda. Mən istəmirdim ki, baxım ki, keçmişimi və heyfslənim ki, kaş falan şey eləyərdim. Çünki o kaşları biz hamımız hər zaman özümüzə deyirik. Məsələn, kaş məktəbi yaxşı oxuyardım. Kaş daha yaxşı oxuyub, daha yaxşı universitetə qəbul. Kaş universitetə yaxşı oxuyardım və s. Mən istəmədim ki, iş həyatında da bunu deyim və qərara gəldim ki, necə mənim kimi bir normal orta Azərbaycanlı universitetini bitirib iş tapa bilmir. Onlara əlavə sertifikatlar, əlavə kurslar və s. lazımdır və bazar araşdırması elədim və Azərbaycandakı o vaxta görə ən yaxşı kurslardan biri saydığım kursa öz CV-mi göndərdim, işə qəbul olundum. Çünki CV-m pis deyil idi. Suallar verildi, cavablar verildi və işə başladım. Ofis meneceri kimi başladım, yəni filial meneceri olaraq başladım və 6-7 ildən sonra 34 belə deyim də 34 deyirəm, üzr istəyirəm. 31 yaşımda bir də oturdum, fikirləşdim, bir də işdən çıxdım. Heç kimin gözləmədiyi şəkildəki yox. Mən istəyirəm ki, mən belə deyim də bu 6-7 il kurs sahəsində işlədiyim müddətdə formalaşan dostlarımla biz özümüz bir belə deyim də iş görək ki, o bina tikmək məsələsi də ya adın qalmaq ya özün qalmaq məsələsi ya adımız qalsın. Çünki hal-hazırda biz işləyirik orada, amma bizim adımız qalmır, çünki biz kursda işləyirdik. Mən istəyirdim ki, adımız da qalsın. Yəni sabah desinlər ki, hə Hüseyn, hə falan kəs falan iş gördü. Və eləcə işdən ayrıldıq. Tək mən çıxmadım işdən. Bir neçə nəfər belə deyim də mənim artıq dostlaşdığım insanlar, hamısı mənim yaşıdlarımdır. Hamısı belə deyim də tək iş yoldaşı yox, artıq iş yoldaşından da biraz daha çox irəliləmiş insanlar idik. Öz belə deyim də qayda qanunları təbii ki qorumaq şəklində bir ay öncədən məlumat vermək, falan eləmək, beşmə eləmək. Yəni şirkəti məhv vəziyyətinə qoymadan normal şəkildə qaydaları, qanunları izləmək formasında işdən ayrıldıq və 2021-ci ilin iyulun 1-də işdən ayrılandan bir ay yarım sonra Star College təsis elədik. Yəni biz 4-5 nəfər insanıq. Belə deyim də founder və CEO qismində mən iştirak eləsəm də mən hər zaman deyirəm ki, bizim portfölyonda bir mühafizəçi Zakir dayı var. Ona qədər Starda yəni hamının əziyyəti var. Tək mən və ya müəllimlər, tələbələr yox.
bütün staf hamımız böyük bir əziyyətlər sayəsində hal-hazırda 4 ilimizi tamamlamışıq və 4 dənə mərkəzimiz var. Hansı ki, bunu da heç vaxt düşünməzdik ki, biz nə vaxtsa bu qədər böyüyə bilərik. Böyüməyin səbəbi nədir Tural bəy, Əli bəy? Mən sizə deyim. Bir nəfər kurs işlətmək istəyir. Ümumiyyətlə tədris mərkəzi açmaq istəyir. Təhsil mərkəzi yox. Təhsil mərkəzi məktəblərdir, universitetlərdir, texnikumlardır, bəlkə bağçalardır. Biz amma tədris mərkəziyik. O tamam başqa bir mövzudur. Mənim ən yaralı nöqtəmdir. Amma ona yəqin ki, bu gün gəlməyəcək. Bir şəxs kurs açanda nəyə fikirləşir? Bazar araşdırması eləməliyəm, rəqəblərimi analiz eləməliyəm, ya ucuz olmalıyam, ya keyfiyyətli baha olmalıyam, amma keyfiyyətli baha olsam mənə gələcəklər, gəlməyəcəklər bilinmir. Mən ikincisini seçdim, keyfiyyəti seçdim və belə deyim də bazar araşdırmasından sonra deyərdim ki, ən bahalı qiymət baxımından, saat baxımından ən ucuz kursuq. Belə aylıq qiyməti səsləndə ən bahalı kurslardan biri olaq. Qoy keyfiyyətli olsun. 10 tələbə hazırlaşdıraq, 100 tələbə yox. Amma bilək ki, 10 tələbənin sabah valideynin üzünə belə deyim də başı uca baxa biləcək. Və şükürlər olsun da düz yolu seçmişdim. Çünki biz cəmi 5 nəfər başlamışdıq və sizə deyim belə güclü bir maliyyə dəstəyi falan heç nə olmayıbdı. Heç nə olmayıbdı və yalnız mən və dostlarım 5 otaqla başladığımız kurs hal-hazırda yəni 100-dən 100 plus otağı olan və öz şəxsi pulunuzu invest etmisiniz yoxsa kredit? Kredit də var, şəxsi pul da var. Yəni çox böyük bir məbləğdən getmir, yəni çox az bir məbləğlərdən. Mən belə deyirdim də, mən həyatımın qumarını oynadım. Yəni işdən çıxanda və iş yerini açanda, çünki ailəm var, uşaqlarım var, xərclərim var. Yəni imkanım olmamış ki, böyük mən Azərbaycandayam. Və mən Azərbaycandayam. Böyük pullar yığım ki, invest edeyim. Çox böyük bir risk elədik. 2-3 dəfə hətta belə deyim də qərara gəldi ki, yox, davam eləmək, bağlayaq. Yox, alınmayacaq. Gül kimi işləyirdim də. Çünki hansısa bir şirkətdə işləyəndə bizim problemimiz, qayəmiz iş zaman qarşılaşdığımız problemlər olursa, özün şirkət rəhbəri olanda artıq sən hamının dərdini çəkirsən. Tək özün yox. Orada işləyən hər bir şəxs, bəs işdən çıxsa necə olacaq, falan şey necə olacaq, behman necə olacaq? Yəni dəhşətli dərəcədə belə deyim də faktla üzləşdim ki, rəhbər doğrudan da qıraqdan hamı baxanda düşünür ki, rəhbər gəlir ancaq işə pul saymağa. Vallahi billahi elə deyil. Yəni bunu rəhbərlər çox yaxşı bilirlər. Çox çətin, çox məsuliyyətli, həddən artıq məsuliyyətli bir işdir. Şükürlər olsun Allaha, yəni bu günə qədər işləyirik. İnşallah planlaşdırıq işləməyi, böyüməyi. Finans və proses məsələləriniz hansı müddətdən sonra tam oturdu? Məncə Əli bəy hələ də oturmayıbdı. Çünki belə deyim də, bu elə bir prosesdir ki, hər bir filialın açılmağı böyük bir finans tələb eləyir. Təbii ki, bunun üçün müəyyən kreditlər götürülür və o pulların geri dönüşünü nəzərdə tutursunuzsa, yəni geri dönüşü gözlənilir. Biz hələ də belə deyim də qoyduğumuz pulun %100-ünü götürmüşük və artıq qazancdayıq, plusdayıq, belə bir şey yoxdur təəssüf ki. Amma mən təəssüf ki, deməyimə baxmayaraq qətiyyən təəssüflənmirəm. Yəni hər şey əladır. Əsas odur ki, bizim kursumuza gələn, bizim tədris mərkəzimizə gələn hər bir valideyn və ya uşağını göndərən və ya gələn şagirdin, uşağın, tələbənin üzü gülər çıxsın. Yəni o mənim üçün böyük bir belə deyim də əvəzdir. Xaricdə təhsillə başladınız, yoxsa xaricdən təhsili sonradan qoşdunuz biznesə? Paralel. Hamısı paralel oldu. Hamısı birlikdə başlamışsınız. Bəli. Mümkün deyil ayrı-ayrı olsun. SAT ilə bağlı, məsələn SAT tərəfdən keçsək, SAT ilə bağlı bir neçə ay əvvəl çoxlu videolar müəllimlər çəkirdilər ki, SAT-də fırıldaqçılıq var. Xüsusilə Aday Universitetinin adı çəkilirdi ki, Aday Universitetinə girinə. Səhv eləmirəmsə Azərbaycanda mən tam məlumat deyiləm də, Ada Universiteti deyəsən. Yalnız Ada Universitetidir ki, bəli, SAT-lə qəbul Adaya girən tələbələr də şübhəlidir və sair kimi belə bir mən indi əsasını görməmişəm deyə sadəcə bir iddia səslənmişdi. Mən bu işdəyim, bu barədə danışa bilərəm sizə. Sadəcə iddia idi. Və mənim bir dostum var, Fərqan, o da bu SAT dərsləri verir. Fərqan məni tanıyır. Bəli. Fərqan deyirdi ki, vəziyyət çox ağırdır SAT ilə bağlı. Pulunu verirsən, neçə istəyirsən, qiyməti yazırlar. Amma daha sonradan tələbələr çox çətinliklə üzləşirlər. Çünki onlar heç nə öyrənmədən öyrənmişliyi yamsılayırlar və bir müddətdən sonra buna inanırlar Əli bəy.
İnanırlar ki, o balı da oradan da özləri yığırlar. O ağırlıqda. Heç olmasa yadında qala ki, mən bunu özüm yığmamışam. Unudurlar bir müddətdən sonra. Yəni Nə problem var ki, SAT ilə bağlı? Nə yaranıb? Problem əslində Yox, niyə belə olur ki? problem SAT deyil, problem bizdədir. Aha. Biz nədənsə O həmişə elə olub. hə da yəni qadasını alıram torpağımızın, vətənimizin, yəni qurbanlaram bu vətənə, amma nədənsə bu xaricdə az müşahidə olunur. Bizim ölkədə düz yol dura-dura əyri yola elə bil üstünlük qurub. Daha çətin də əyri yol. Biz o əyri yolu eləsək, sonra rahat yata bilməyəcəyik, sonra həmişə narahat olacaq. Cay birdən məni universitetdən atarlar, ay yüz istəyirəm də mənim prava məmnə alarlar falan. Bizdə yox, qoy olsun. Qoy bir də asan da olsun. Ondan sonra ömrümün sonuna qədər qoy narahat yaşayım. Amma qoy bu dəqiqə mən onu eləyim. Əyri yol. Nədənsə elə bir zövq alırıq bundan. Hər halda problem belə deyim də proqramın özündədir. Əvvəl imtahan 2022-ci ilin əvvəlinə qədər, yəni 2021-ci ilin sonuna qədər imtahan paper based idi, yəni kağız üzərində. Onda da problemlər yaşayırdıq. Fərqan bəydən soruşa bilərsiniz. Onda da problemlər yaşayırdıq. Amma o problemlər artıq imtahan digitala keçəndən sonra ortadan qaldırıldı. Bir də təzədən bu problemləri 2024-cü ildə üzləşdik. 2024-cü ildə nə oldu? Artıq problem digital olduğundan, kompüter üzərindən və internet üzərindən verildiyindən, yəni kağızı bilirsiniz də, kənardan o kağıza təsir etmək mümkün deyil. Gərək sehirbaz olasan ki, orada rəqəmləri dəyişirsən. Amma digitalda təbii ki, müəyyən hakerlər deyək, necəsə imtahana təsir elədilər və gözləmədiyimiz halda yüksək nəticələrlə üzləşirdik. Mən demirəm bizim kursumuzda hansısa bir şagird bunu eləməyibdir. Mən bunu bilə bilmərəm. Çünki imtahana gedən uşaqlar imtahana gedərkən, yəni bizim onlara heç bir aidiyyətimiz yox. Biz sadəcə hazırlaşdırırıq. Və yüksək ballar müşahidə etməyə başladıq. Birdən-birə bəzi müəllimlərin, bəzi kursların və ya bəzi şagirdlərin gözlənilməz şəkildə və çoxlu sayda yüksək nəticələri peyda olmağa başladı. Yüksək balda 1600 bal üzərindən 1500 baldır. Hansı ki 1500 balı biz indi 4 ayda da 4 filialıq. 3 filial olaraq il ərzində də 7 imtahan olurdu. Bu ildən 8 imtahan olub. Hər imtahanda 1, 2, 3 şagird 1500 yığar deyə görmüşdük. Birdən-birə bir imtahandan bir müəllim 10 dənə, 15 dənə 1500-lər üzə çıxdı. Hindistanlıdılar. Yəqin nəsə bəli də kosmosa siqnal göndəriblər, kosmos cavab verib onlara. 1500 deyirəm çoxlu tələbələr yığsın və hamısı yığıb. Yəni bu qeyri-mümkündür da. İndi əyri oturaq düz danışaq. Yəni ölkədə dayanmadan bir ay yağış yağa bilər. Yağış yağa bilər bir ay. Amma bizim regionda yağa bilməz də. Fantastik olar. Eləcə də birdən-birə bu qədər uşağın bal yığmağa, yəni bütün 1500 yığa biləcək potensialda uşaqlar sözləşib, imtahana girməyib, birdən-birə eyni imtahana gəlin girək, birdən-birə şok olmur elə şey. Yəni olmur elə şey. Bəli. Bəlkə də 5 il, 10 il sonra uşaqlar 4-cü sinifdən SAT hazırlaşsa, çünki yazıcıda TQDK biz siz hazırlaşanda 11-ci sinifdə hazırlaşırdıq. Amma mən indi görürəm ki, 8-ci sinifdən TQDK hazırlaşır uşaqlar. Blok fənlərinə hazırlaşırlar. Buraxılış ayrı, blok ayrı. Həmin şey olsa, bəlkə SAT 4 il, 5 il insanlar başlasalar hazırlaşmağa ki, o uzun müddət hazırlaşım, nəticəm yüksək olsun. Bəlkə də onda bu qədər sayı olar, amma indi elə deyil. Valideynlər əsasən 90% valideyn uşaqlarını 10 sinifdən xarici təhsil planlarını dəqiqləşdirirsə və ya adaya qəbul olma planlarını dəqiqləşdirirsə, ancaq ondan sonra başlayırlar SAT hazırlaşma. Bu ikilədə tələbənin 100 tələbədən və ya 50 tələbədən birinin, ikisinin 1500 yığmağı real, amma 100 tələbənin 50-sinin 1500 yığmağı unrealdır, yəni mümkün deyil. Çünki yəni statistikalar var da, yəni niyə ölkəmizdə neçə minlərlə insan TQDK imtahanı verir? Niyə 30 min onun 700 yığmır və ya 650 yığmır? Çünki bu normaldır. Yəni imtahandan yüksək bal yığmaq nisbət məsələsi var. Bəli, nisbət məsələsi həmişə aşağı olur. Çünki yüksək bal yığanlar həmişə imtahan verənlərin çox az bir qismi olur. Bəli. Bu normaldır. Bəs universitet tərəfi ki, universitetə daxil olanlar. Təbii ki, oxuya bilmirlər, kəsilirlər. Bizim özümüzdə də nə qədər olubdur ki, Türkiyə tibbə göndəririk, məsəl üçün Hacı Tibb Universitetinə və ya digər universitetlərə. Biz həm də xarici təhsil şirkətiyik. Bəli. Yəni biz adımızı vurğulayarkən belə deyirik: Star College top universitetlərə hazırlıq mərkəzi. Yəni Star College yox, Star College top universitetlərə hazırlıq mərkəzi. Çünki burada hazırlaşan tələbə düşünür ki, yüksək səviyyədə bir universitetə getməlidir və ona görə də güclü xarici təhsil komandası həm yetişdirmişik, həm də kurs açılandan var idi. Sayımız artıb sadəcə. Hal-hazırda bir yanılmasın bir 15 nəfər xarici təhsil əməkdaşımız var. Bu böyük bir rəqəmdir. Xarici təhsilə necə hazırlayırsınız ki?
Və neçə il əvvəldən gəlməlidir? Mənim fikrimcə ideal 8-ci sinifdir. Bəli, 8-ci sinif idealdır. 8. Yox, biz 8-ci sinifdən SAT-yə başlamırıq Əli bəy. Biz 8-ci sinifdən başlayırıq özümüzə portfolio yığmağa. Bu barədə belə sizin görüşləriniz olubdur. Mən belə deyim də maraqla izləyirəm söhbətgahı və görmüşəm, istəmirəm belə deyim də izləyiciləri təkrar mövzularla yorum. Amma 8-ci sinifdən başlamaq lazımdır. Əslində 6-cı sinifdən başlamaq lazımdır, amma 8-ci sinifdən mən deyirəm. Çünki 6-cı sinifdə bizim işimiz, gücümüz o qədər çox olur ki, uşağın dərsə gedib gəlməyi və bəzən onu gətirib aparmağımız belə bizi ayda çatdırmıram. Halbuki əslində belədir. Yəni uşaq övladlarımızın məncə gələcək təhsili həddən artıq böyük rol oynayır, həddən artıq. Yəni bizim işlədiyimiz iş yeri, bizim gələcəkdə vəzifəmizin artımı, onlar hamısı məncə ikinci plandadır. Çünki biraz qocalandan sonra başa düşəcəyik ki, biz müəyyən mənada uşaqlar üçün yaşayırıq. Bizim ölkədə bu belədir, qəbul edin. Yəni xaricdə elə deyil. 16 yaşdan sonra get özün bilərsən falan. Yəni bizdə elə deyil. Məncə bu dəyişən də deyil, çünki bu bizim qanımızdadır. Yəni biz nə qədər istəsək Amerikanlar və Avropalılar kimi özümüz aparaq, məncə alınmayacaq. Məndə alınmır. Mənim bir övladım 3-cü sinifdə oxuyur, o birisi biraz da balacadır. Mən indidən də əlim titrir ki, necə olacaq bu uşaqlar? Özümü qoymuşam bir yerə, keçmişəm onları düşünməyə. Məncə bu normaldır. Çünki mən elə görmüşəm. Bəli. Mən elə bir ailədə böyümüşəm. Mən elə bir ailədə böyümüşəmsə, mən də təbii ki o ailə tərbiyəmi öz ailəmə yansıdıram. Yəni gələcəkdə necə olacaq bilmirik. Hər halda bayaq sual verdiniz. Yəni 8-ci sinifdən uşaq nə öyrənir? Yəni məktəbə gedir bu hələ. Elə onu demək istəyirəm. Bayaq Əli bəy nə dedi? Dedi siz kursa başlayanda bu kurs işini açanda xaricə təhsil var idi yoxsa sonradan? Biz kursumuzu açanda biz 5 nəfər idi, onun ikisi xaricə təhsil idi. İkisi müəllim, bir də mən. 5 nəfər budur, yəni 5 nəfəri bir komandadır. 2 nəfər xarici təhsil idi. Anar bəy və Həsən bəy, müəllimlər Nurani xanım, Ehsan müəllim və mən. Biz 5-imiz belə deyim də bu kurs işini başladanda 2 nəfərimiz, yəni böyük bir demək olar ki, yarımız xarici təhsil. Niyə? Çünki hər bir gəlib hazırlaşmaq istəyən şəxs heç kim elə belə SAT almır ki, və ya AYT almır ki, məqsəd olmalı idi. 10 il əvvəl, 15 il əvvəl Hüseynin məqsədi xarici təhsil almaq olmasaydı, o Grand Motorsda və hansısa bir şirkətdə işə düzəlmək üçün gedib AYT alardı. İnanın, heç bir qüvvə məni ona məcbur eləməzdi. Çünki adi məktəbdə oxumuşam, 204 nömrəli məktəb. Orada keçirilən ingilis dilinə mənim AYT almağım illərlə vaxt ala bilərdi. Mənə çox güclü bir səbəb lazım idi. İş tapmaq, xaricə köçməklə özümə bir həyat qurmaq. Yoxsa mən get hazırlığa falan mümkün deyil. Məqsəd çox önəmlidir. Məqsəd isə kurs yox, xarici təhsil mütəxəssisləri qoyur. Xarici təhsil mütəxəssisləri tələbənin qarşısına deyilir, məqsəd qoyurlar şagirdin qabağına. Sən filan universitetə qəbul olunmaq üçün, misal üçün 1500 bizə gələn müraciətlərin əksəriyyəti tibbdir. Biz Türkiyədə tibb təhsil almaq istəyirik. Biz dövlət proqramı qazanmaq istəyirik. Biz Amerikada full scholarship və Çində full scholarship almaq istəyirik. Nədənsə heç kim pulla oxumaq istəmir. Hamı deyir ki, pulsuz oxuyum. Və təbii ki, yüksək ballar lazımdır. Yüksək balda artıq gördünüz yarandı. Sən yüksək 1500 yığmalısan. Artıq məqsədini qoydum. Yoxsa fərdi bir tələbənin nəyə görə özünə əziyyət versin, gecə-gündüz oxusun ki, mən yüksək ballar yığacam. Məsəl üçün, IELTS-də, TOEFL-da bu belə deyil. 6, 5, 7, yəni dünyanın hər yerinə qəbuldur. Amma SAT-də elə deyil axı. Bayaq vurğuladığınız ADA məsələsi. ADA Universiteti qəbul prosesi başlayanda mən 2015-dən bu işdə olduğum üçün, yəni bunlar hamısı mənim gözümün qabağında baş verdi. Qurban Allah, elə bir ki, belə deyim, başımızdan tökdü. Mən 2015-də bu işə başlayanda işlədiyim kursdakı SAT tələbə sayısı 4-5 nəfər idi. Sırf Amerikaya hazırlaşan uşaqlar. Çünki nə Avropa SAT götürür, nə Türkiyə götürürdü o vaxtı, nə də Azərbaycanda elə bir variant yox idi. Nədənsə qurban, bəlkə də mənim ayağım yüngül oldu. Yəni bu ADA Universiteti. Deyir, amma ADA Universiteti, arxasınca Türkiyə universitetləri göstərsə SAT-yə keçək dedilər və keçdilər. Və birdən-birə 4-5 tələbə bir ayın içində 40-50 tələbə və indi də yüzlərlə tələbəyə çevrildi. Yəni mən özümdən danışıram, yəqin ki, hamı da elədi. Tələbələrimizin yarısından çoxu artıq SAT-yə yönəldi. Səbəb nə oldu? Çünki universitetlər artıq SAT tələbə qoydular. Sağ olsun ADA Universiteti və Türkiyə universitetləri. Bu formada da davam eləyir, amma bu il bayaq vurğuladığınız kimi böyük problemlər yaşadıq ADA ilə bağlı. Keçən il mən yalan danışmıram, yalan danışmağı sevmirəm. 50 dənə tələbə müraciət eləmişdik ADA Universitetinə, hansı ki onların 90-95% hətta hazırlığını biz özümüz yerinə yetirmişdik.
bir neçə nəfərin isə qəbullarını sadəcə almışıq. Yəni biz həm də məcbur deyil, şərt deyil bizim kursumuzda hazırlaşılsın. Sənədləri verib biz də yardımçı ola bilərik. Hansı ki 50 tələbəyə yardımçı olduq sənədlərinin göndərilməsində, ixtisaslarının seçimində, ixtisasların sıralamasında biz 3 ixtisas seçə bilirik. ADA Universitetinə müraciət edərkən seçdiyi ilə ayrı-ayrı qruplar da ola bilər. Yəni TQDK-da bilirsiniz, bir qrupu seçiriksə, burada çox müasirdir, o baxımdan çox yaxşıdır. Ada uğur hekayəsidir də. Tam olaraq. Yəni mən belə tələblər, dərslər, mən orada Yəni dimin aidiyyatı yoxdur ora. bir dənə içəri də girirsən. Yəni adanın tələbi deyil, dimin tələbidir ki, Azərbaycan dilindən 50 bal yığmalıdırlar. Yəni tələbə ingilis dilində imtahan verərək sertifikatı ilə ADA Universitetinə qəbul olur, amma ADA Azərbaycan Universiteti deyə dimin tələbidir ki, 50 bal Azərbaycan dili olmalıdır. Yox, mən sizə nə deyirəm? Yəni məsələn mən şagird Azərbaycan dili bilməlidir. Bu adam gedir Dövlət İmtahan Mərkəzində yazmağa da, bu kodlaşdıranda adanı yaza bilir. Yəni o 670 bal yığan adamlar. Təbii ki, təbii ki. Bəs onda bu SAT ilə qəbul nədir? Onu tuta bilir. Adanın öz ilkin şərti var. Bu çox maraqlıdır əslində. Yəni Yəni o da var, bu da var. Bu nədir? Bəli, adanın rəhbərliyi qıraqdan baxdı ki, biz müasirləşməliyik, biz inkişaf eləməliyik, biz dünyaya inteqrasiya olmalıyıq. Mən belə düşünürəm. Və neyniyək? Neyniyək? Xaricdən tələbə götürək deyir də hamı. Yəni xarici tələbə nə qədər çox olsa, universitetin bir o qədər reytinqi artar ki, gör burada neçə dənə millət, məsələn 50 cür millət və ya 100 cür millətin nümayəndəsi burada təhsil alır. Və düşünürəm ki, ona görə beynəlxalq imtahanla tələbə götürməyə başladılar. Amma Azərbaycanlılar ona daha çox maraq göstərdi. Bu mənim fərziyyəm də, bu belə olmaya da bilər. Xaricilər adaya heç bir SAT və ya dim imtahanı vermədən də qəbul ola bilirlər. Yəni sadəcə attestatla da qəbul ola bilirlər. Məsələn üçün İrandan və Rusiyadan gəlsin, Azərbaycanlı ola bilər milliyyəti. Vətəndaşlığı xarici vətəndaş olsun. Sənədlərini sadəcə təqdim eləyir. IELTS balıdır. Çünki ingilis təhsil IELTS balını verib qəbul olur. Mən də elə təhsil almışam. Çox rahat. Mən xarici vətəndaşam. Heç bir dövlət imtahanı verməmişəm. Bəxtimiz gətirib. Heç nə verməmişəm və Xəzər Universitetinə təəssüf ki, əlimi qolumu sallaya-sallaya getmişəm. Siz biraz elə bir torpildə olmusunuz türklər demiş. Biz o qədər hazırlaşıb qəbul olsun. Deyir olasınız. Mən amma 4-cü qrupa hazırlaşmışam, normal hazırlığa gedirdim. Mən universitet imtahanı məsələm olanda sənəd dostlarım başladılar sənəd verməyə. Mən də getmişəm, məqalə sən niyə sənəd verirsən? Siz bilmirdiniz? Mən bilmirdim. Mən hazırlığa getmişəm 9-cu sinifdən. Riyaziyyat, coğrafiya, sən həyatın belə deyə qarşısında bilirsən. Pul vermişəm. Bir də riyaziyyat falan deyirsiz. Bir də riyaziyyat 4-cü qrup idi, riyaziyyat biznes. Mən 2006-dan danışdım. Özü də riyaziyyata getdiyim müəllim bahalı müəllim idi. Vüqar müəllim var idi. İndi MTK-dır da o müasir təhsil mərkəzi kompleksi. Heydər Əliyev adı. Bəli. Orada müəllim idi. Çox qaytarsın da pulu da. Biz siz necə gəldiniz də? Getdim, öyrəndim. Sən niyə öyrənmisən? Bu biz sizlə yoxşadı. Dünən bizim menecerlərimizdən biri Nadir bəyin ad günüydü. Onun ad gününə yığılışmışdıq. Belə deyəndə qeyd edirdik. Qayıt dedi ki, bir tələbəmiz var. Çox Nadir Seyidzadə. Nadir, yox, Seyidzadə deyil. Neysə bizdə də bir Niyə düşdü? Bizdə də bir menecer var, adı Nadirdir. Onun da ad günüydü. Nə gözəl. Bütün Nadirlər verir. Yox, dedim 2 kilo oynayır. Onda var, elə oynaya bilər. Yox. Bizim Nadir səhər gəlirkən mənim kimi axşamacan. Tamam. Çünki böyük bir məsuliyyət daşıyır. Gəlmir. Hə? Yox, bizim Nadir müəllim ürəkdir. Və deyir ki, tələbə gəldi, valideyn gəldi, başqa kursda hazırlaşıb bal yığa bilməyibdi. Bizim tələbələrin 50% kimi bizi sonradan seçirlər. Bir bazı qiymətlərimiz baha səsləndiyi üçün. İç deyəndə. Portbaqda filial açanda elə olur. Yəni də. Arenda çoxdur, mən neyim? Yəni mən ziyanı işləyə bilmərəm axı. Heç olmasa bərabər olsun. Və valideyn qayıdıb deyibdi ki, 1350 bal yığıb uşağı qəbul olub da, biz düşünürük ki, tərif səsləndirər də heç olmasa. Niyə 1600 yığmayıb? Valideyn qayıdıb belə bir formada deyibdi. Bilmirik indi bunu. Hələ də dünən də fikirləşirdi Nadir bəy ki, görəsən o zarafat edirdi məndən, yoxsa ciddi deyirdi. Niyə mənim övladım 1600 yığmayıb? Belə hallar olur. O başqa yerdə fəxr eləmək üçün olan bir şeydir. Mən bu qəbul məsələsinə gəlmək istəyirəm. Buyurun. Necə düşünürsüz? Bütün dünyada da belədir də. İndi ADA-nın elədiyi sistem. Siz gəlirsiniz, hansısa fənlərdən tutaq ki, ingilis dilindən səviyyənizi göstərirsiniz, backgroundunuzu göstərirsiniz ki, orta məktəbi necə oxumusunuz, hansı fənlər üzrə, attestat qiymətləriniz önəmlidir və bir tövsiyə məktubu verirsiniz. Universitet də səndən bir dənə soruşur. Adadan söhbət gedir yoxsa xaricdə? Yox, ümumiyyətlə deyirəm də. Çünki adada tövsiyə məktubu. Yox, ümumiyyətlə deyirəm ki, universitetdə adadan belə olur da və misal üçün deyək, sənin müəyyən bir bacarıqlı onlayn olaraq yoxlayır. Önər Estoniyaya belə qəbul oldu. Önər
deməli 5 sualdan ibarət riyaziyyatdan imtahan verib. Şərqi Avropa ölkələrinin əksəriyyətində Əli bəy SAT tələb olunmasa da daxili imtahanlar var. Məsəl üçün tibbə gedirsə kimya, biologiyadan imtahan götürə bilərlər, fizikada ola bilər. Sizin övladınızın halında olduğu kimi riyaziyyat imtahanı, amma o riyaziyyat imtahanı tam da 2+2 deyil. Məntiqi suallar. Yəni filan məsələni necə həll eləyərsə, məsələn, filan şeyi necə baxırsan, baxırsan. əməliyyatı soruşur ki, məsələn, burada neçə server işləyir və s. Tələbənin məlumatda olub olmağı yoxdur əslində. Tam da yəni riyaziyyat imtahanı deyil. Müsahibə xarakterli imtahan deyək bəli. buna. Sizə gəlmir ki, biz Azərbaycan olaraq indi necə ki Elm və Təhsil naziri cənab Əmrullayev şikayət edir ki, biz əmək bazarına adam hazırlaya bilmirik. Çünki məktəbin proqramı ilə dibin proqramı ayrıdır. Biz məktəbdə ayrı şey oxuyuruq, imtahana ayrı şey verməyə gedirik. İmtahanı yığışdırsaq, yəni universitetə qəbul imtahanını yığışdırsaq, bu fərdi müsahibələr şəklində və ya məktəbdəki sosial bacarıqların, nə bilim, könüllü işləmisənmi, riyaziyyatı necə bilirsən, etsək Avropadakı kimi. Sizcə yaxşı olmaz? Və bütün bu söz-söhbətlərin, düzdür, Azərbaycanlılar həmişə söz-söhbət yaradacaqlar. Yəni SAT-yə barmaq eləyənlərlə nə edə bilərsən ki? Amma artıq yəni test sistemi belə deyək, həmişə deyilən bir şey var ki, kasıbların universitetə daxil olmasına imkan yaratdı ki, Sovet dövründə də imtahan bu şeylə olanda, biletlə olanda belə yenə də kasıblar oxuyurdu da. Mənim atam Qazaxdan gəlib universitet oxuyub. Əmim rəhmətli Qazaxdan gəlib gedib hüquq oxuyub. Yəni bunun şeyi kasıba və varlıya nə aidiyyatı var ki də? Yəni hətta oxuyan və nə isə bilən bilir də. Mənim kimya müəllimim var idi. Allah rəhmət etsin, Ellər müəllim. Ellər müəllim Gədəbəyin Dağ kəndində idi və o danışırdı ki, mən bir kənddən çıxırdım, gedirdim o bir kəndə məktəbə, sonra artıq yuxarı sinif olanda sən gəlirsən rayon mərkəzində oxumağa və bunu piyada ediblər. Və o rayon mərkəzində məktəbi bitirəndən sonra gedib bilet çəkib imtahan verib və universitet oxuyub kimya üzrə. Yəni bunun test biz kasıblara yol açdı biraz. Mənə elə gəlir ki, biraz manipulyasiya, artıq manipulyasiyadır. Əvvəl bəlkə də belə idi. Hə, okey, rüşvətin qarşısını alıb hardasa, nə isə kömək eləyir və s. Ümumilikdə isə bəlkə bizə artıq o imtahan lazım deyil. Bu Avropalılar nə isə bilir ki, belə eləyir. Amma bu məsələ iqtisadiyyatın o əsaslarını dəyişməyəcək. Hal-hazırda iqtisadi olaraq bizim dönəmimiz sinif atlamanın ən çətin olduğu dönəmdir. Belə gəncləri ümidsizliyə və s. eləmək istəmirəm. Amma atanız zəngin, varlı yox ha, varlı indi Sədrəkdə bir də talpuşkası olan da özünə varlı deyir. Atanız zəngin deyilsə, sizin zəngin olmağınız artıq indiki dünyada çox-çox çətindir. Yəni ümidsizlik yox, amma iqtisadiyyat artıq, dünya iqtisadiyyatı ora gəlib də, indi incəlib iqtisadiyyatın bir-birinə keçid xəttləri də qalınlaşıb. Onsuz da pul üzərinə idi də təhsil. Bəli. Hal-hazırda mənim övladım ödənişli əsaslarla olan özəl məktəbdə təhsil alır. Keçən dəfə özündən də 2-3 sinif yuxarı bir uşaqla dayanmışdı, uşaqlarla. Cazibə qüvvəsi ilə bağlı sual verildi və sual sadəcə sadə bir sual idi. Newtonu tanıyırsınız? Uşaqların heç biri tanımırdılar. 6-cı, 7-ci sinif uşaqları idi. Mənim qızım qayıtdı ki, Sir Isaac Newtonu deyirsiniz? Dedi, bəli. Dedi ki, gravity-dən bağlı danışmaq səma nələri danışdı? Qara dəliklərin qravitasiya ilə əlaqəsi. Mənim bilmirdim onu. Dənizdə yuxarıdan dalğaların olub, dəniz altı dalğaların olmamasının gravitasiya ilə təsiri məsələn o tam bilmirdim. Və bunlardan danışdı. İngilis dili ana dili kimidir, Alman dili öyrənir hal-hazırda çox yaxşı və Çin dili indi öyrətməyə başlayacaqlar. Bu onsuz da nisbətən pul qazanan atası var deyə onsuz da daha artıq avantajlıdır da həyatda. Sizin kursa gətirib, bir də sizin kursa gətirə bilməyən adam, pulu olmayan adam yenə də ödənişli formada o pul məsələsi var. Dövlət universitetlərində isə hətta dövlət dediyi, hamı vergi verir deyə, o ki, bütün uşaqlar gedir, amma gəlin bir-birimizi aldatmayaq. Dövlət universitetləri hal-hazırda reytinq paylaşırlar ki, nə bilim, filan dövlət universiteti dünya reytinqində adadan məsələn öndədir. Siz ona görə öndəsiz ki, elə Rafiq Əliyevin illər öncə yazdığı elmi məqalələrin şotunu öndə. Hələ də o elmi məqaləyə istinad olur deyə siz önə gedirsiniz. Amma yox, adadan yaxşı deyirsiz.
Məncə də. Yəni məncə o qəbul prosesinin, yəni o sual verək ki, siz onu cavablanırsınız. Bəlkə dövlət universitetinə belə, yəni biraz özlərinə əziyyət verərlər, amma müsahibə janrında müsahibə ilə götürərlər. Yəni hələ də mən dövlət universitetində pullu olmağın şeyindəyəm də, yəni qəribə gəlir ki, dövlət universiteti niyə pullu yeri var ki? Məsələn, Estoniyada belədir də, Avropa İttifaqı vətəndaşları öz millətləri üçün pulsuzdur. Bəli, və Ukrayna vətəndaşları pulsuzdur. Yerdə qalansa 6000 avro pul ödəyəcək. Düzdürmü? Yəni Avropa İttifaqının Sən dövlət universiteti pulsuz olmamalıdır. Pulsuz olmalıdır. Pulsuz olmalıdır. İndi özə qiymətlər qalxıb ha dövlət universitetlərində. 3 il 4 il hazırlaşır, o da pulla da. O da pul, hə. Yəni mən dövlət Onu da universiteti verirəm, sonra qəbul edib yenə pul verir. elə bil ki, mən vergi verirəm ki, Sonra düzəlmək üçün də bəlli yerlərdə pul verir. hə, və pul verim də. Sizcə imtahan artıq köhnə bir şeydir də, müsahibədir. Sən nə bacarırsan? Sən mənim təhsilimi ala biləcəksən ya yox? Bu Tural bəy çox dərin və geniş mövzudur. Açığı, yəni biz bir yox gərək bir 15 dənə belə görüş eləyək ki, bu mövzu haqqında müzakirə eləyək və burada yenə deyirəm, yəni siz uşaqları hazırlayırsınız xaricdə təhsilə. Onlar əsasən imtahana yox, şeyə hazırlaşırlar da. Yəni keçəcəkləri müsahibə. Mən o təcrübədən dolayı soruşuram. Bəlkə müsahibə indi effektiv, indi üçün deyirəm. 20 ildən sonra bilməm nə olacaq. Baxın, bayaq Adadan danışdıq deyə Ada Universitetindən gəlin misal çəkək. Bəli. Pandemiyaya qədər Ada Universitetində qəbul onsuz da müsahibə ilə idi. Yəni ən müasiri bilirik ki, Adadır da. Yəni Ada bütün işləri, sizin də istəyiniz nə idi müsahibə olsun, onu Ada eləyib. Adaya biz əvvəl belə idi qayda qanun. Azərbaycan dili tələbi yox idi. SAT balı 1200 üzəri və IELTS balı 6 üzəri. Yəni B2 sertifikatı olsun, məcbur deyildi IELTS olsun. Olurdusa, biz adaya sənəd göndərmiş sayılırdıq, apply eləyirdik, amma qəbul olmuş sayılmırdıq. Biz iyunun 10-da əvvəli bağlanırdı, mayın sonu bağlanırdı sənəd göndərmə, application qəbulu. Və daha sonraki proses müsahibə başlayırdı. Bütün sənəd göndərən uşaqları Ada Universitetinin qəbul komissiyası bir-bir hamısı ilə görüşə-görüşə, bəzilərinə suallar verə, bəzilərinə misal elətdirə seçirdilər. O qədər rahat idim ki. Bu yaxşıdır da. Əlaydı bu. Bu əlaydı, amma pandemiya oldu, fiziki artıq gəlmək, görüşmək, müsahibə eləmək olmadı və Ada deyilməz ki, füsunkar tələbə qəbul eləmirəm və müsahibələri onlayn eləmədilər. Əvəzində artıq belə deyim də keçdilər bir çox digər universitetin formasında qəbula. Kim yüksək bal yığıbsa, birinci yazdığı ixtisas nədirsə, oranın istənilən boş yer varsa o da olur. Sonra ikinci yerə baxılır, sonra üçüncüyə bu formada. Yəni müsabiqə yolunu seçdilər, müsahibə yox. Və bu ilki bu biabırçı məsələlər üzə çıxandan sonra, yəni yenə də müsahibə olmalıdır. Onu görürsünüz, müsabiqə işləmir də. Bəli. Mən onu sual verdim. Mən Ada Universitetinin müəyyən belə deyim də rəhbər vəzifəsində olan şəxslərlə müəyyən belə deyim mənada əlaqə yarada bildim və öz şikayətimi bildirdim ki, həqiqətən də haqsızlıq olur. Yəni 1 il, 2 il hazırlaşıb, hətta 3 il hazırlaşıb SAT-dən 1300 yığan uşaqlar qəbul ola bilmir və valideynlər buna görə bizi və sizi günahkar bilir. Gəlin, qəbul prosesini dəyişin məncə. Yəni mən kiməm ki belə baxanda. Mən sadəcə məsləhət verə bilərəm növbəti illərə. Bu ilcə olan olubdu. Yəni oldu. Biz indi əlimizi göyə qaldırıb dua eləməliyik ki, o oxuya bilməyən uşaqlar kəsilsin, birinci semestrdən keçsinlər ki, çünki belə bir şey var da, heç vaxt yaxşılar pisi dəyişə bilmir, təəssüf ki. Pis yaxşını həmişə özünə çəkə bilir. Yəni avara uşaq oxuyan uşağı çox vaxt avara uşağa çevirə bilir. Oxuyan uşaq avaraları oxuyan uşağa çevirə bilmir. Mən elə görmüşəm. Yəni mənim qurumumda elə olub təəssüf ki. Və o oxumayan uşaqlar, o ballı saxta yığan uşaqlar və hansısa yolla yığan uşaqlar adada da uşaqları oxumamağa sövq edəcək və bilirsiniz, Ada da müəyyən bir keyfiyyət düşəcək də. Biz axı gözümüzü 4 açmışıq ki, Ada Universiteti qoy inkişaf edincə Qarabağ gedirik qabağa. İçimizdə necə bir vətənpərvərlik hissi oyanır. Düşünün ki, dünya reytinq cədvəlində top 100-lükdə Ada da var. Bilirsiniz biz necə dəyişərik? Yəni xaricdə duruşumuz, gəzəməyimiz də dəyişərik. Özgüvənimiz artar millət olaraq, xalq olaraq. İndi Şəki filialı açılır. Çox adada yəni bir çox layihələr var. Mən nəyi şey edirəm? Məsələn, İtaliyada necə incə sənətlə bağlı şeylər Milanaza da köçürdülər. Şəki filialında incə sənət məsələləri şey olsa, rəssamlıqsa. Məncə Şəki filialında məsəl riyaziyyat yönümlü olacaq. Çünki Şəkidə riyaziyyat. Şəkillər riyazi olaraq riyaziyyat üçün ya Naxçıvan açılmalıdır. Onlar riyaziyyatda çox güclülər, ya da Şəki açılmalıdır. Ədəbiyyat hissəsi getməlidir Gəncə, Qazan. Şəki filialı necə gözəl bir fikirdir. Şəki bir nə qədər kafe shoplar hal-hazırda açılır ki, Ada gəlir.
yerli ekosistemə təsir edir. Məsələn, o universitet reytinqi dedik. Məsələn, mən düşünürəm ki, Azərbaycan tutaq ki, UNEQ-dir və ya Bakı Dövlət Universitetidir. Əsas belə də Xəzər Universitetidir, Dövlət Neft Akademiyasıdır. Bəli, bunlar dördü. Bunlar flaqman olaraq getdiklərinə görə, məncə bunlar artıq demə və ya nə bilim dövlətə deməlidirlər ki, nəzərə alsaq ki, bizdə dövlət universitetlərinin rektoru ölkə prezidenti tərəfindən təyin olunur da, səhv etmirəmsə, yəni bu təhsil nazirinə aid bir şey deyil. Səhv etmirəmsə, yəni son xatırladığım o idi ki, onu ölkə başçısı təyin edir. Məncə artıq dimi müəyyən bir şeylərin imtahanını keçirtmək üçün necə eləyir, taksi sürücülərinin imtahanı eləyir, nə bilim, sürücülük vəsiqəsinin imtahanını eləsin. Amma universitet özünə tələbə götürürsə, o özünü, məsələn, Bakı Dövlət Universiteti Azərbaycanın ilk ali təhsil müəssisəsidir. 100-dən çox yaşı var kimi deməli mövqeləndirirsə, o tələbəsini özü şəxsən seçməlidir. Yəni müsahibə yolu ilə. Bəli, yəni deməlidir ki, sən mənə ya layiq tələbəsən yoxsa yox. O çünki Azərbaycanda riskli deyil. Sən yox, çünki sən onu deyirdim ki, filan kəs müəllimin oğlunu kəsə bilərsən sən. İndi yox, o kəsər ki, keçmir də. Yəni şalvarının arxa cibinə dəftərini qatlamış və qarnında dəftərlə gələn tələbə, Nivanın arxasını endirib, qabağını qaldırıb, ksenon qoyub yüksək səslə musiqiyə qulaq asa-asa gələn tələbə, zaten o universitetin bütün o sizin dediyinizlə razıyam, dərsi də pozur, müəllimlə də düzgün danışmır və akademik mühiti pozur. Burada söhbət akademik mühitdən gedir. Axı deyirdim ki, məqalə. O tələbə dəftərini qarnında gəzdirən və ya arxa cibində gəzdirən tələbə akademik məqalə yazmayacaq. O elmi araşdırmalarla məşğul olmayacaq. Seçirəm 10 dənə tələbə. Bunun 3-ünü saxlayıram elmi işlər üçün. Çünki Azərbaycanda nə vaxt alim olacaq? Yəni biz hələ ki Sovet İttifaqının verdiyi alimlərin barını yeyirik də. Yeni nəsil alim yetişməlidir ya yox. Bu daha çox xaricdə oxuyanlardır. Düzdürmü? 7-sini göndərirəm əmək bazarına. Oxumur sosiologiya fakültəsində 75.000 adam, oxuyur 10 nəfər. Sən bilirsən ki, sənin 10 dənə yaxşı sosioloqun var. Araşdırma eləyən, elmi məqalə yazan. Sən nə vaxta qədər Amerikanın öz bazarı üçün yazdığı elmi araşdırmanı oxuyub, bunu Azərbaycanı güzgü kimi gətirmək istəyirsən ki. Cəmiyyətin hazır olma çox güman ki, məsələsi də var. Cəmiyyət hazırdır. Elmə hazırdırmı? Elm üçün uğrunda keçdiyi şey varmı? Axı hal-hazırda cəmiyyət çox pul istəyir. Məsələn, xaricdə ya da Avropa mindsetində o qədər bəzi ləyaqət sistemləri beyinlərində oturub ki, uduzacağını bilə-bilə yenə də onu etmək onun üçün şərəflidir. Bəlli mövzularda, elmi mövzularda ya da bəzi bir məzmun, hətta məzmunda belə ola bilər ki, sən bu məzmunu paylaşırsan, bu məzmunun az baxış toplayacağını bilirsən. Amma o məzmunu etmək sənin üçün bir şərəf məsələsidir. Mən çox qazanmayacağam, amma mən şərəfliyəm deyə bunu. Mən səndən razıyam. Bizdə elmdə sanki bu məsələ çox geridədir. Elmlər Akademiyasının ortaya qoyduğu bir şey tapa bilmirsən, universitet tapa bilmirsən. Mən Xəzər Universitetində çox yaxşı bağlantılarım və sairələrim var idi. Mən Xəzər Universitetinə girəndə elə bildim ki, mən girəcəm, mənə çox şey öyrədəcəklər. Mən Xəzər Universitetində tanışdıqları, tapışları, yüksək mövqedə olan insanların övladları ilə universitet administrasiyasının münasibəti ilə bizə münasibəti, İ-nin nöqtəsini ulduz qoy ya ürək qoy. Sənə qiymət yazır. Amma məsələ ona təəssüf ki, o bizi həvəsdən saldı. Adam həvəsdən salır. Mən də sizin kimi, mən yəni qəbul olanda düşündüm. Radikal addım. Məncə radikal addım atılmalıdır da. Yəni bu asta-asta düzələndə. Yox, kəsirsən radikal. Çünki Bakı Dövlət Universitetinə dövlət büdcəsindən pul ayrılır, düzdür? Sən tələbələri kəsəndə, sənə lazım olan tələbə götürəndə, sənin artıq pulun qalır ki, laboratoriyanı müasirləşdirəsən və sən tələbəni verəcəyin o təqaüd ki var, onu motivasiya edəsən, müəllimvi motivasiya edəsən. Yəni indi sizdən bu çəkilişdən qabaq düşünürük ki, məsələn, bəzən müəllimlər özləri kurs eləyirlər. Mənə elə gəlir ki, məsələn, müəllimin işi müəllimlikdir, menecerin işi menecerlikdir. Yəni universitet içərisində uzun müddət müəllimlik etmiş bir şəxsin universitetin rektoru olması məsələsi mənə görə doğru deyil. Yaxşı sərnişin, yaxşı sürücü demək deyil. Bəli. O yaxşı müəllim ola bilər, tələbələri idarə edər, amma yaxşı menecer olmalıdır. Biznes gəlir
gəlir, girir ora. Deyir qardaş, bizim dövlət tərəfindən verilmiş bu büdcəmizdir. Xaricdə olan gələn tələbələrdən pul alırıq, yerlilərdən pul almırıq, amma yaxşı tələbələr götürürük. Bizə lazım deyil ki, riyaziyyat, tətbiqi riyaziyyat fakültəsində adam təsadüfən gəlib düşüb ora və ya hüquqda təsadüfən oxuyur. Tarixdə 5 nəfər olsun, biz ondan pul almırıq. Zaten dövlət bunun oxumaq pulunu verir. Dövlətə yük də olmursan, əlavə o pulu düzgün istifadə edirsiniz. Yəni ola bilsin mən səhv eləyirəm, amma mən istəyirəm bu sualı elə sizə yönəldim ki, bəlkə artıq bu yola keçməyin zamanıdır. Bu axı sizə də yaxşı göstərici gətirir. Yəni tədris müəssisələri deməli IELTS və SAT üzrə hazırlayır ki, yerli elitar universitetlərə, flagman universitetlərə də artıq belə girirsən. Dimora işləmir. Mən sizin sualınızı belə deyim də daha biraz dəqiqləşdirmək istəyirəm. Siz deyirsiniz ki, müsahibə ilə olmalıdır imtahan, yoxsa Bəli, müsahibə ilə. Texnikasız. Dinsiz, bəli. Məncə ya elə olmamalıdır. Çünki tək müsahibə ilə, yəni bir tələbə onda məktəbə də getməz, onsuz da yəni getmirlər, oxumaz, ki imtahan verməyəcəm. Oturar müsahibəyə hazırlaşır. Müsahibəyə hazırlaşmaqda 1-2 saat vaxt alan bir şeydir. Maksimum deyirəm ha, o da yəni 5 dəqiqəlik bir şey. Yox, məktəb qiymətlərinə baxırıq da. Bu məktəbə getməyə məcburiyyətindədir zaten. Biz onsuz attestatına baxırıq ki, bu adını yaza bilir yoxsa yox. Attestatdan məncə hələ biz hazır deyilik şagird qəbul etməyə universitetlərə. Doğrudan. Məncə imtahan olmalıdır. Bunun səbəbi nədir? Müəllimlərdir. Məktəb qiymətlərinin şişirdilmiş olmalı. Deməli, belə deyəcəm, ölkədə atacaqlar. Amma yəni bilirsiniz də bizdə məktəb qiymətləri tam da real deyil bütün uşaqlarda. Onda bizim cəmiyyətimizdə bizdə hamı 5 alır. Yəni onda hamı universitet məktəb qiymətlərim real deyil deyə. Mən 11-ci sinifdə çox da müəllimlər çox istəyir deyə mənə qiymət yazırdılar. Mənə bir şey deyim. Tural bayaq dedi, mən bu ağlıma bir sual gəldi. Məncə imtahan olmalı. Müəllimlərin fərdi ya da kurs açmağı. Məsələn, bu bizim elçilərdə bu müşahidə olunmuyub. Yaralı nöqtələrimdən biri dediyim elə odur. Hal-hazırda məsələn bizdə şükür Allaha olmayıb bu hadisə, amma çox güman ki olacaq da. Bu hamının başına gələn bir şey. Olsa da Əli bəy hər şey xeyrədir. Mən bu şeyi anlamıram. Müəllimlər gəlirlər və məsələn bəlli bir məbləği faizi kursla bölüşürlər. Kurs bunun əvəzinə sağlamlıq sekuritissindən tutmuş bütün şəraiti yaradır. Məsələlərə qədər, kofeyə, çaya qədər şəraiti yaradır. Amma müəllimlər düşünür ki, bu kurs bu qədər pul qazanır. Dərsi keçən mən niyə o qazanmalıdır? Niyə qazanır? Gəlin burada yuxarıda coworking LTC-də bir daha otaq götürüm, saatını, qəşəng otaq, gəlim orada dərsimi deyim. İndi bölüşmək istəmir. Mən bu şeyi anlamıram. Və şagirdlərə də burdan bunu demək istəyirəm, öyrənmək istəyənlərə. Siz proqramlaşdırma kursunu fərdi gedib filan kəsdən alanda, siz orada təhsil meneceri yoxdur. Müəllimin arzularına görə tədris alacaqsınız bir. Bizdə təhsil meneceri var. Müəllimlərin ən nifrət etdiyi insandır. Yəni zəng eləyir. Akif imtahandan 60 alıb. Niyə ondan fərdi məşğul olmuruq? Bu nəzarət olmalıdır. Mentor göndərir, Akiflə birəbir işləyirlər. Nə bilim, övladlarınızın təhlükəsizliyi. Göndərsiniz kursa fərdi müəllim deyir ki, vönü də yox, bir şey də yox. Bəlli deyil, vergisini verir, vermirsə sadəcə valideynlər məsləhət görübdür, ona görə gedirlər. Rus dili təbəqə rus dili müəllimlərin yanına gedir. Bəli. Amma yəni baxmıram müəllim yaxşıdır pis. Sadəcə rus dili bilirsə vəsyo. Mənim uşağım orada özünü rahat hiss edəcək. Bu haqqda nə düşünürsünüz? Xaricdə həkimin adı bəlli olmaz. Bizdə həkimlər billboard götürürlər. Biabırçı formada billboard qoyurlar. Xaricdə şey yoxdur. Instagram reklamları belə şeydir, qadağandır. Nə düşünürsüz təhsil mərkəzlərindən o müəllimlərin getməsi, fərdi keçmək, təhsil mərkəzinin varlığının, institutun özünün axı böyük bir adı və faydası var ora gələn tələbə üçün. Biz kurs direktorları və ya hansısa bir təhsil və ya tədris mərkəzi rəhbərləri işi bölürük. Məlumatı verən mən, şəraiti yaradan mən, dərs keçən müəllim. Amma müəllim heç elə fikirləşmir beynində. Müəllim deyir ki, məlumatda mən verə bilərəm. Nədir ki, gəlir, həftədə 3 dəfə olur, 1 saat olur. Xaricdə oxumaq istəyir, Türkiyə SAT yığmalıdır. Vəsyo dərsi keçəcəm. Yəni sizin o sadaladığınız bayaq ki, belə deyim də, nüansların bir 10 qatını da mən sadalayaram ki, nə qədər problemlər olur. Müəllim onu otaqda görmür. Müəllim gəlir otaqda dərsini keçir, gedir və elə bilir ki, vəsyo. Təbii ki, elə deyil. Orada nə qədər nüanslar var, tələbənin dərsə cəlb olunmağı, tələbənin motivasiyasına bizim də çöldən işləməyimiz, əlavə dərs saatları və s. kimi belə deyim də işlər, hansı ki, o pərdə arxasında qalır. Bəli. Və belə deyim də bəzən necə olur, tələbə yüksək bal yığıbdır, adətən necə olur,
müəlliməsi, yəni xanımdırsa, dərs deyən gül alır, gətirir. Mən belə baxıram və sual verirəm ki, bizə gül düşmür. Və bizə hədiyyə düşmür, bizə çox sağ ol düşmür. Axı biz də burada böyük bir rol oynamışıq. Ümumiyyətlə o müəllimin orada dərs keçmək üçün yaradılan şərait və bütün proses bunların hamısı da rol oynayırdı axı. Yəni bu təəssüf ki, həmişə də belə davam eləyəcəkdir. Biz özümüzə təskinlik verəcəyik belə görüşlərdə. Yəni müəllimələr həmişə elə fikirləşəcək ki, biz heç nə iş görmürük. Özləri direktor olmayana qədər. Kurs var, məkanı yoxdur. O qədər qəribə gəlir mənə. Kurs var. Məsələn, gəlir otaq icarə götürür və adına kurs qoyur. Bəli. Bunun ağır, mən bunu siz niyə qəribə oluram? Təhsilin dəyərinə ya da vizyonuna dəyər verməməkdir bu. Məsələn, bizim hal-hazırda LC-ləbdə tasklarımızdan biri siz nədir? Necə eləyək ki, qayıb sistemi və imtahan sistemini birləşdirək bir softla. Tələbələr gələndə müəllim göz ayarı qayıb verir. Nə bilim onlayn iştirak olur. Onlayn iştirakda İndi göz sistemi yaradırıq. Məsələn, proqramlaşdırma öyrədirik də. Tələbələr gələndə gözlərini tutub keçəcəklər dərsə. Məsələn, bütün otaqlarda. Bütün otaq onsuz da bizim sistemimiz. Səfərimizə bəzi universitetlərdə elə bir sistemlər sistem var. Bəli, var. O gözünü tutan da qayıbı da düşəcək, dərsə iştirakçı da düşəcək, ödənişi də düşəcək. Məsələn, bu bir şirkətləşmədir. Şirkətləşmə böyük bir komandanın ərsəyə gətirdiyi şeydir. Təcrübə şeylərdir. Amma belə baxırsan, bir qəribə yerlərdə kurs keçirlər. Evlərdə də dəstəklər, iş mərkəzləri hələ toya gediləsidir. Üzr istəyirəm, cırıq divanda oturub dərsə girən uşaqlar da var. 10 nəfər bir otaqda. Yəni o köhnə repetitor şeyində. O hələ də var. O hələ də var. O olacaq çünki TQTK hazırlığı eləyən müəllimlərə təəssüf ki, əksəriyyəti o yolla işləyirlər. Öz evlərində və ya yan binadakı və ya eyni blokdakı bir otaqlı evi götürüb dərs keçirlər və belə deyim pis də qazanmırlar. Gələcəkdə nə planlarınız var Star College olaraq? Gələcək planlarımız belə deyim də, bayaq vurguladığım kimi daim inkişaf eləmək lazımdır. Mən də hal-hazırda 35 yaş kənarında belə durmuşam, bu tərəfə və neyniyək. Yəni 2 aylıq getmə planı yoxdur. Yox, bu dəfə gedə bilmirəm çünki belə deyim də, yaradıcı olduğu üçün ad silinmir mən bilən. Qalır ki, bu adam eləyib bu işi, bu açıbdır. Bu işin başlanğıcı o eləyibdir. Ona görə düşündük ki, necə inkişaf eləyək? Hər belə deyim də rayonda, hər metronun yanında və hər məntəqədə filial açmaq mənim fikrimcə böyümə inkişaf eləmək sayılmamalıdır. Yəni biz sadəcə otaq sayımızı və müəllim sayımızı, yəni komanda sayımızı artırmışıq. Hər halda inkişaf deyil, amma yəni tam mənim düşündüyüm inkişaf oydu ki, yəni bayaq dediyim kimi bir kurs böyüyüb məktəb olar, yox. Düşünürəm ki, kurs Azərbaycanda belə misal var. Bir kurs böyüyüb özəl məktəb olur. Məktəb olar, bir çox kursların belə deyim də. Hədəf litsey. Əvvəl kurs hazırlığı idi, sonra oldu məktəb. Arzulardır. Başqa kurslar da var. Yəni mən bunu alqışlayıram. O da bir yoldur, amma mənim məntiqli saymadığım yoldur. Çünki bayaqdan nə vurğulayıram? Təhsil mərkəzi, tədris mərkəzi. Təhsil mərkəzində dərs seminar tipli keçirilir. Yəni müəllim gəlir, dərsini deyir. Artıq uşaq onu eləyəcək, eləməyəcək. Müəllim tam da onun belə deyim də fikrini çəkmir. O dərsini keçibdi. Biz tədris mərkəzləri isə biz fərdi hazırlıq sayılırıq. Biz tələbə dərsi öyrənməyincə ondan nə çəkə bilmərik. Biz buna görə dərs başı pul alırıq. İllik və ya aylıq yox. Hər dərsə görə biz pul hesablayırıq. Tədris mərkəzinin inkişafı da düşünürəm ki, təhsil mərkəzi olmamalıdır ona görə. Səbəblərindən biri budur və çox məntiqli səbəbdir. Düşünürəm. Ona görə nə etdik? Beynəlxalq bir kurs yaratdıq. Kanadada hal-hazırda belə deyim də bizim ofisimiz Oşava şəhərindədir. Torontonun bir saatlıq kənarında. Şirkətimizin adı Link Global Network-dur. Çünki bunun üçün belə deyim də bu şirkət üçün biz Kanadada bir işçi heyəti qurmuşuq və bizə yardım edirlər. Çünki biz beynəlxalq bir şirkət aça biləcək düşünürəm mindsetdə deyilik. Bayaq sizə dedim, mən xarici təhsil almamışam. Mən xaricdə yaşamamışam. Mən Azərbaycanda oxumuşam və Azərbaycanda yaşamışam. Sadəcə xarici səfərlərə gedib gəlməklə ayda və ildə 1-2 dəfə ilə mümkün deyil. Ona görə komandada mən və dostum həm də belə deyim də bu işdə bir yola çıxdığım Ehsan bəylə birlikdə biz Kanadada bir şirkət belə deyim də yaratdıq və bu Kanadada şirkətdə biz ikimiz sadəcə Kanadalı deyilik. Qalan hamı Kanadalıdır. Bizim proqramı yığanlar olsun, bizim hüquqşünaslarımız olsun, bütün sastav hamı Kanadadadır. Yəni uşaqların Kanadada oxuması üçün yox. Bu xarici təhsil deyil. Bu nədir? Düşünün ki, bir dil proqramı olsun. Belə dil proqramları var.
bir çoxu var. Yəni adlarını sadalamaq istəmirəm, amma çoxdur. Yanılmasa bir 50-yə yaxın var. Biz Azərbaycanda nə istəyirik? Çox vaxt bizə kursa müraciət olunanda belə olur. Xarici müəllim var. İnanın yolda gələndə də mesaj gəlmişdi. Ona da cavab verdim. Xarici müəllim var. Hansı filialda xarici müəllim var? Xaricdən müəllim gətirmək birincisi miqrasiya baxımından, yəni bizdə mümkün deyil. Çünki ölkədə həddən artıq çox müəllim var. Miqrasiya idarəsi bizə icazə vermir xaricdən müəllim gətirmək. Ölkəndəki müəllim olub. Bu çox ingilis olmuş prosesdir. 1-2 də olub. olub, məndə də olub. Çox şahid olmuşam. İngiltərədən heç olmuş da gəlmir bura. Filippindən falan çox gətirirlər. Pakistandan, Hindistandan. Bizdən xarici müəllimlər istəyirlər. Mən xarici müəllimi bura gətirə bilmirəmsə, qərar gəlir ki, biz özümüz ora gedək. Yəni mən inşallah bir neçə aya özüm də həmin belə deyim də artıq oradakı kursumuzun belə deyim də rəhbərliyini daha rahat eləmək üçün özüm də ora köçməyə hazırlaşıram. Dərslər onlayn olacaq. Onlayn şəkildə bəli. İngilis dili danışıq dərslərlə başlayacaq. Amma bildiyimiz kimi Kanadada bütün dillərin daşıyıcıları yaşayır. Kanada fransız dili də var, bəli. Fransız dili orada belə deyim dövlət dillərindən biridir. Amma orada ümumiyyətlə bütün dillər var. Bütün millətlər orada var. Biz orada rahatlıqla İspan dilini tapa bilərik, Koreya, Çin dili. Çünki hamısı millət olaraq orada yaşayırlar və ana dillərini mükəmməl bilirlər. Bəli, ən azı 1-2 illik düşünürəm ki, mən ora getməliyəm və yəni 40 yaşa qədər nəsə eləməliyəm. İndi bir dənə o qaldı. 40 yaşdan sonra söz vermişəm özümə ki, 40 yaşdan sonra nəsə gəlsə deyəcəm get. Fikirləşmək istəmirəm səni. Amma mən bunu da fikirləşdim ki, biz belə deyim də niyə Azərbaycanlılar həmişə söz yox Azərbaycanda böyük işlər görmüşük və bəzi Azərbaycandan xaricdə böyük iş görüb. Mən istəyirəm növbəti bir Azərbaycanlı olum ki, beynəlxalq bir şirkətimiz olsun, hansı ki Azərbaycan əsli yaradılmış olsun və beynəlxalq bir dəyərə sahib olsun. İnşallah. Yəni bizim Elon Musk'dan və ya digərlərindən nəyimiz əskikdir belə olmasın. Onların da iki gözü var. Əslində onun mamasıdır. Maması Kanadadan şey olub da, innovasiya naziri olub. Elon Musk'ın maması Afrika Respublikasının oldu. Həyatı model falan. Yəni nəyimiz əskikdir? Biz formalaşır da vizyon. Yəni niyə də yox? Mən ona görə bu beynəlxalq kursumuzu inşallah düşünürəm ki, dünyada adlı sanlı bir şirkətlərdən necə ki Duolingo gördünüz də partlayış elədi pandemiya vaxtında. Biz də kursumuzun adı qısaca Link Global Network olmağına baxmayaraq Lingo deyirik və proqramımızın da hər yerdə yəni yazı olaraq Lingo yazılır. Lingoda da biz deyirik ki bütün dünya millətlərini yəqin ki tətbiq və s. də hazırlayacaqsınız. Tətbiq hal-hazırda hazırlama prosesindədir artıq. 3 ayda başlayıbdı. Yayda yekunlaşmalıdır. Yəni hamısı müqavilə ilə falanla Kanadada məşhur bir nəhayət bizdə bununla bağlı bir şirkət sistem qururlar. Görək də inşallah belə olacaqdır ki, hər bir şəxs Azərbaycanda və ya digər ölkələrdə telefonu əlinə alıb, ürək istəyən vaxtda proqrama daxil olub, ürək istədiyi müəllimlə onun təcrübəsinə baxacaq, təcrübəyə əsasən qiymət dəyişəcəkdir, təbii ki, bu ödənişli olacaqdır. İstədiyi dili seçib rahatlıqla müəllimlə həm dil dərsləri keçə bilirlər, həm də ümumiyyətlə gələcəkdə planımız odur ki, bütün tədrisləri ora keçirdə bilək. Amma Tural bəy, sual nə yaranır? Bəs bayaq dediniz axı 50 dənə belə proqram vardı onsuz da. Bizim proqramımızın, bizim şirkətimizin fərqi odur ki, biz süni intellektdən paralel şəkildə bunu eləyirik. Yəni digər süni intellekt kursları kimi robot danışmır insanla. Canlı müəllim danışır, amma süni intellekt onu monitorinq eləyir. Çox fərqli bir sistemdir. Yəni mən bunu izah eləməyim biraz mənə çətin gəlir. Bunu ya gərək bir dəfə sizə görüşüb göstərim, həmin komanda ilə tanış edeyim falan. Yəni süni intellektin iştirakı ilə onlayn canlı müəllimlərlə dərs. Bu tamam bazarda belə bir şey yoxdur. Bu bizə belə deyim də 2 dəfə baha başa gəlir maya dəyəri. Çünki bir var müəllim dərs desin və müəllimin müəyyən maaşı olsun və məvacib olsun. Bir də var süni intellektdən işləyəsən. Süni intellektin də orada saatı dəqiqəsi var. Onu ödəyəsən. Biz onun hər ikisini bir-birinə belə deyim implement eləyib proqramımızı qururuq. Aydın. Proqram fərqli olacaq. İnşallah düşünürük yaxşı olacaq. Və mən ora gedib çox güclü bir belə deyim də müəllim komandası yığacağam. Yəni istəmirik ki, sadəcə Bolt, Uber necə taksi keçir, qeydiyyatdan keçir, vurur. İstəmirik elə olsun. İstəyirik müəyyən bir kanalda HR komandası olsun və HR komandası xüsusi dəyərləri nəzərə alaq. Yəni hər yoldan keçən sadəcə ingilis dilini və Çin dilini və İspan dilini bilir deyə qeydiyyatdan keçmək bəs eləyir, qoşulsun yox. Biz istəyirik biraz fərqli, daha keyfiyyətli bir iş görək. Mən verişə saxlaya da bilərik. Baxarıq. Bir neçə sualım var. İcazə versənsə verim. Buyur. Müasir tələblər. Mən sizə bir neçə sual verəcəm. Buyurun. Seçərsiniz. 2 dəfə demək edirik. Tibb təhsili üçün Almaniya yoxsa İtaliya? Heç birini məsləhət görmürəm. Hara? Tibb təhsili biz almaq istəyiriksə, biz baxmalıyıq ki, tibb təhsili belə deyim də seçilə biləcək ali təhsil ixtisaslarından ən çətinlərdən biridir.
Nəzərə alsaq ki, bizim ölkəmizdə yaşayan uşaqlar Azərbaycan məktəblərində təhsil aldığından, onların birdən-birə inkişaf etməkdə olan ölkədə adi bir məktəb sistemindən, düzdür, seçilən tələbələr var, biz bilmirik o seçilən tipi istəyəcək yox. Yəni o sualın əslində iki cür cavabı ola bilər. Həddən artıq güclü tələbə və ya həddən artıq orta bir tələbə ki, biz orta tələbələrlə təəssüf daha çox işləyirik. Elə bir çətin ixtisası mən düşünürəm ki, biz ikinci dünya ölkələrində inkişaf etməkdə olan ölkələrdə təhsil almalıyıq. Türkiyə və ya Şərqi Avropa. Moldovada misal üçün tibb təhsili var 6000 evroya. Türkiyədə bu səviyyəsi var. Bilirsiniz, Avropa, Moldova artıq Avropalaşıb. Yəni düşünürəm ki, Azərbaycandakına pis olmayacaqdı. Yaxşı olub oxumamağı biraz da uşaqdan asılıdır. Çünki belə deyim də bizim universitetlərdə oxuyub bəyən pis həkim olanlar var. Onlar daha yaxşı, yəni uşağın özündən də asılıdır. O yaxşı oxusa, öz üzərində işləsə, əlavə materialları, əlavə belə deyim də hazırlıqlara müraciət eləsə, həkim yanlarına getsə, praktikalar toplasa, niyə də yox? Çində belə var. Tələbələr üçün daha vacib olan akademik biliklər yoxsa sosial bacarıqlar? Onun qızıl ortasını tapmaq lazımdır. Nə tam belə deyim də bitki kimi yaşamaq deyil. Dərs, kitab, dərs. Sosial həyat olmalıdır. Amma bir çox universitetlər bunu baxmır. Məsələn, Amerika universitetləri buna çox ciddi baxır. Amma bir çox universitetdə ümumiyyətlə application doldurarkən extracurricular activity sayılır. O bölmə yoxdur ümumiyyətlə. Yəni sadəcə deyir balığı yüklə, attestatı yüklə, mən səni qəbul edəcəm, eləməyəcəm öz işimdir. Xaricdə təhsil yoxsa Azərbaycanda? Xaricdə təhsil təbii ki. Azərbaycanda adada da təhsil ola bilər. Onlayn təhsil yoxsa əyani? Mən əyani təhsilin tərəfdarıyam, əgər biz təhsil mərkəzindəyiksə, amma tədrisin heç bir fərqi yoxdur, onlayn və ya offlayn. Dərslərdə oyunlaşdırma yoxsa ənənəvi təhsil? Daha maraqlı olsun deyə zaman uşaqlarını cəlb etmək üçün oyunlaşdırmaq lazımdır, amma daha ağında çıxartmaq olmaz. Yəni, tələbələrə mentorluq yoxsa sərbəst öyrənmə? Məsələn, İsraillər peer-to-peer eləyirlər də, müəllimsiz deyirlər uşaqlar gəlsin öyrənsin. Bunu belə deyim də çox ağırlı məsələlərindən biridir. Bizim hamımızın, mən də övladım özəl məktəblərdə oxuyur, ingilis proqramı falan. Amma mən orada da müəllimə deyirəm ki, proqram ingilis ola bilərmi? Biz ingilis deyilik. Məsələ var. Yəni İsrailiyyə və ya Finlandiyada da ona qalsa məktəbdə dərs verirlər, Yaponiyada da dərs verirlər. Bir neçə 4-cü, 5-ci sinifə qədər uşaqlara ev tapşırığı falan verilmir. O bizim uşaqlara yaramır. Bizim uşaqları bir balaca çıxmaq lazımdır. Qılınc müsəlmanı məsələsinə görə deyirəm. Çox sağ olun. Təşəkkür edirəm gəldiyinizə görə Hüseyn bəy. İşlərinizə uğurlar. Qurduğunuz iş və quracağınız işlərin hər birində uğur arzu edirik. Çünki ümumiyyətlə bir biznesdə bir nəfər uğur qazanırsa, digərləri hansı ki biznesə başlamaq istəyirlər və biznes fəaliyyətinə məşğul olurlar, elə ki sən onun üçün mayak olursan da, sən onun üçün bir işıq olursan və sənin o işığında isinməyə başlayırlar. Adları olsa stardır da. Adətən belə deyil. Adətən belə deyirlər də. Deyirlər ki, sizin xəbəriniz yoxdur, amma sizin mənə təsiriniz var. Bax, biznesdə uğurlu olmaq, biznes böyük bir riskdir. Siz korporativdə işləyən insandan fərqli olaraq siz məsuliyyət riski alırsınız. Ofisi götürürsünüz, işçilər götürürsünüz, onlara maaş verəcəksiniz. Bütün risklər sizdədir. Və ona görə mən həmişə Azərbaycan deyirəm ki, biznesmenin başına and içməkdənsə, bizdə biznesmeni belə alverçi kimi baxırlar və pis baxırlar da. Yəni bizim cəmiyyət biznesmen, sahibkar sevmir. Vergi məcəlləmiz də sevmir. DSMF-imiz də sahibkarı sevmir. Sevmir heç biri. Sevmir də. Çünki xoşlamır. Deyir ki, ay xeyir olar qardaş, sən pul qazanacaqsan. Qazanırsan sonra da verib belə. Bu cür desək. Amma biznesi sevdiyin zaman, biznesmeni sevdiyin zaman o özündən müxtəlif sahibkar ruhu ilə olan insanlar kimlərdir? O adamlar davamlı olaraq yeni bir şeylər bəxş edirlər. Maskın adını elə-belə çəkmədik də. Sahibkar ruhu olanda o Tesla edəcək, Starship eləyəcək və digər şeylər edəcək. Biz də onun istisində qızınırıq açıq. Sənin üçün o motivasiya olur. Sən Bezosa baxırsan, deyirsən ki, mən nəsə eləyim. Ona görə bütün startaplar Azərbaycandan çıxanda sən bir kreditli istifadə eləmirsən, ikinci kredit verə saxla da, nə olur? Yəni bütün startaplara baxanda da insanlar o insanları motivasiya mənbəyi olaraq götürürlər və düşünürəm ki, sizin biznesdə bu cür alınmağınız digərlərinə də motivasiya olur ki, deməli mən də edə bilərəm, deməli bunu etməliyəm və bu işinizdə sizə uğurlar. Təşəkkür edirik gəldiyinizə görə. Sizə də işinizdə uğurlar. Çox sağ olun. Görüşərik. Qismət olsa.